Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasının üzv təşkilatı Azərbaycan Təhsil İşçiləri Azad Həmkarlar İttifaqı Respublika Komitəsi tərəfindən təhsildə və tələbə həmkarlar İttifaqı hərəkatında fəal iştirak edən 308 tələbəyə adlı təqaüd təqdim edilib. Ümummilli lider Heydər Əliyevin anadan olmasının 102-ci ildönümünə həsr olunan adlı təqaüd tədbiri Bakı Ali Neft Məktəbində keçirilib. Tədbirdə çıxış edən Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasının sədri Sahib Məmmədov Prezident İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən uğurlu gənclər siyasətindən danışıb. Heydər Əliyev Fondunun Azərbaycan gəncliyinin inkişafındakı xidmətlərindən bəhs edən sədr, birinci vitse-prezident Mehriban Əliyevanın təşəbbüsü ilə elm, təhsil, mədəniyyət, səhiyyə, idman və digər sahələrdə həyata keçirilən mühüm layihələri diqqətə çatdırıb. Adlı təqaüd tələbə gənclərin elmə və təhsilə marağının artmasına, onların fərdi və peşəkar inkişafına əhəmiyyətli töhfə olduğunu bildirib. Elm və Təhsil Nazirinin müavini Firudin Qurbanov təhsil sahəsində aparılan islahatlar ölkəmizdə təhsilə göstərilən diqqət və qayğıdan, gənclərin yüksək səviyyədə təhsil almaları üçün yaradılan əlverişli şəraitdən bəhs edib. Adlı təqaüd layihəsinin önəmini vurğulayıb. Milli Məclisin Elm və Təhsil Komitəsinin sədri Anar İskəndarov, Bakı Ali Neft Məktəbinin rektoru Elmar Qasımov Azərbaycan gəncliyinin elmə marağının artması istiqamətində görülən işlərdən danışıblar. Qeyd edək ki, təqaüd ölkənin müxtəlif orta ixtisas, peşə təhsili və ali təhsil müəssisələrində əla və yaxşı qiymətlərlə oxuyan Tələbə Həmkarlar İttifaqı hərəkatında fəal iştirak edən tələbələrə verilir. Əvvəlki illərdə hər semestr üzrə 65 tələbəyə, 2024-2025-ci tədris ilinin birinci semestrinin yekunlarına görə 100, ikinci semestrinin nəticələrinə əsasən isə 308 tələbəyə adlı təqaüd verilib. İndiyədək 3179 tələbə bu təqaüdə layiq görülüb.